Salam, xoş gördük siz əziz izləyicilər. Soydaş proqramı yenə də sizinlədir. Yenə də ənəmizə sadiq qalaraq, milli mədəniyyətimizlə, soydaşlarımızla, millətimizlə bağlı olan proqramlarımızı sizə təqdim edirik. Bəli, bugün milli mədəniyyətimizdən və milli mədəniyyətimizi təhdid edən faktorlardan danışacağıq və proqramımızın qonağı Azərbaycan Respublikasında tanınmış ictimai fəallarda olan Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin sədri Jalə xanım Cəfərovadır. Jalə xanım, xoş gördük. Xoş gördük, Rüfət bəy. Təşəkkürlər. Jalə xanım, biz sizlə ekran qarşısında olmayanda da, görüşəndə də, biz sizlə təsadüfi belə danışanda da, hətta sosial şəbəkələrdə də belə, ümumi bir ağrılarımız var, ümumi bir dərdimiz var. Təbii ki, millət olaraq bugün hər kəsin ən böyük problemi Qarabağ problemidir. Amma onun yanı sıra belə Qarabağla bərabər bir də milli mədəniyyətimizi təhdid edən çox ciddi faktorlar yaranıb cəmiyyətimizdə. Təsadüfi deyil ki, ötən aylar Bakıda bir sos siqnalı çalındı. Bakının qəlbi ilə bağlı, Bakının ürəyi ilə bağlı, İçəri şəhərlə bağlı. Və İçəri şəhərdə biz gerçəkdən, yəni orada hökumət rəsmiləri, İçəri şəhər rəsmiləri də açıqlamalar versələr də, amma danılmaz bir fakt var ki, İçəri şəhər son 10 illiklərdə ciddi şəkildə haqsızlığa uğrayıb. Yəni, İçəri şəhəri konkret bir tarixi obyekt olmaqdan bir ictimai yaşam müəssisəsinə çevirməyə başlayıblar. Və vaxtıda sizə də demişdim ki, Qoşa Qala qapısından İçəri şəhərə daxil olanda kabab tüsüsündən istivarları görmək olur. Bir vətən sevdalısı kimi, bir milli mədəniyyətimizə hər zaman duyğulu yanaşan birisi kimi və təbii ki, ictimai statusunuz da var bununla bağlı. Mən istəyərdim sizin dilinizdən eşitək, nə baş verir? Təşəkkür edirəm, Rüfət bəy. Bugünkü mövzumuz həmişə olduğu kimi çox önəmli və məsuliyyətli bir mövzudur. Ağrılı bir mövzudur. Öncə Qarabağımızın adını çəkdiniz. Bir neçə kəlmə Qarabağdan və oradakı tarixi abidələrdən demək istəyirəm. Buyurun. Qarabağ dünya sivilizasiyasının, mədəniyyətinin ən qədim yerlərindən biridir. Qarabağın təbii gözəlliyi, Qarabağdakı yeraltı, yerüstü sərvətlərimiz və bunun daxilində və ən önəmlisi olan orada yaşayıb yaradan bizim böyük-böyük sənətkarlarımız, bunlar da bizim milli mənəvi dəyərlərimizdir. Onların yaratdığı əsərlər, onların bizə irs olaraq qoyub getdikləri hamısı bizim milli mənəvi dəyərlərimizdir. Ancaq onları nəcür qoruyuruq? Bu, böyük bir sual işarəsidir. Bəli, bu günləri təəssüf ilə qeyd edirik ki, 30 ilə yaxındır ki, Qarabağımız işğal altındadır. Və baxmayaraq ki, 62-ci ildə Dünya Konvensiyasına uyğun olaraq bir qərar çıxdı ki, müharibə eləyən ölkələrin bir-birinin torpaqlarındakı tarixi abidələrin bir qarışına belə zərrə ziyan gətirməsinlər. Bütün bunları heçə sayan ermənilər və göz yuman dünya nədənsə bugün də həyəcan təbilimizi çalmağına baxmayaraq hələ də susur. Qarabağımızda saysız-hesabsız tarixi abidələr var, Rüfət bəy. Deyək ki, ev muzeylərimiz, Qarabağda yaşayıb yaradan analarımızın, nənələrimizin toxuduqları xalçalar, tarixi abidələr, bunlar hamısı bizim milli mənəvi dəyərlərimizin göstəricilərdir. Bu günlər onlar vandalcasına məhv edilir, yer üzündən silinir, amma əlimiz heç yana çatmır. Ancaq 3-4 il bundan öncə UNESCO-nun bir çox tarixi abidələrimiz UNESCO-nun maddi sərvətlərinə daxil edildi, siyasına daxil edildi. Ancaq bütün bunlar çox azdır, həddindən artıq azdır. Ermənilər bu gündə tarixi abidələrimizə belə deyək də, istədikləri kimi yerlə yeksan edirlər. Yəni, hazırlıqlı olublar, Yarə xanım. Bunu biz etiraf etməliyik ki, bu yaxınlarda çox maraqlı bir yazı oxudum. Hətta 70-ci illərdə deməli, indiki Ağdərə rayonu ərazisində bizim tanınmış arxeologumuzun başlığı ilə bir arxeoloji heyəti orada Alban kilsəsi ilə bağlı araşdırma aparanda görüb ki, Sovet dönəmindən söhbət gedir. Ermənilər onu dəyişiblər, dağıdıblar, yalnız
girəcəyindəki yazını saxlayıblar ki, o yazı da sonradan quraşdırılmış ermənicə yazı olub. Yəni, ermənilər buna hazırlıqlı olublar. Çox da üzrəsiz. Bir cildən də fakt deyim, keçək içəri şəhərə. Deməli, 70-ci illərin ortalarında Şuşanın mərkəzində bir tarixi abidə var. Orada deməli, uzun illərdir, yəni bizim əlimizdəki sənədli filmlərdə də var, ermənilərin Qarabağa gəlməsinin 150 il dönümü ilə bağlı bir löfə qoyulmuşdur orada. Təsəvvür edin ki, o löfəni yerlə yeksan ediblər və özləri də bunu çox hərdən tərkib edir. O ki, deyim sizə, Marquşavanda olub, Ağdara rayonunun Marquşavan ermənilər, o oranın qədim adına Marağadır. Onların Marağa 150 abidəsi idi. 1829-cu ildə Marağadan köçən ermənilər 1979-cu ildə o abidəni qoydular və ondan təxminən 7-8 il sonra o abidəni götürdülər. Yəni, onların ora gəlmə tarixini göstərir. Tarixi də bir dənə də balaca var Şuşada, onlar onu da yerlə yeksan eləyiblər. Əksinə, qondarma bir, belə deyək ki, ancaq bir şey unudurlar ki, tarixi saxtakarlaşdırmaqla sən qul qazanarsan. Bunun gecə tezi var. Və mən siz... Haqlı olaraq elə içəri şəhərdən başladınız. Mən Cervantesin bir kəlamını xatırlatmaq istəyirəm. Mən onu hər zaman tələbələrimə də deyirəm. Milli mənəvi dəyərləri mədəniyyətə sahib olmaq çox azdır. Sən onu qoruyacaqsan və ondan düzgün istifadə edəcəksən. Bu baxımdan siz dediniz 10 illiklər, ancaq mən konkret bir zaman demək istəyirəm. Haradasa 25 ildir ki, sanki içəri şəhərin üzərində bir səlib yürüşü var. Gəlin, əvvəlcə xatırlayaq, mən Bakıda doğulmuşam. Və deyim ki sizə, xoşbəxtəm ki, atam elə uşaqlığımızdan əlimizdən tutardı. İçəri şəhəri eninə uzuna gəzdirərdi. Və çox vaxt da deyərdi ki, ayaqqablarınızı soyunun, biraz da piyada yürüyün. Sual edəndə ki, niyə belə? Deyirdi ki, buradan xanlar keçib, buradan sərkərdələr keçib. Və o tarixin isti-isti, belə deyək də, o da alıbı canınıza keçsin. Elə də eləyək. Bir də onun İçəri şəhərin müqəddəsliyi anlamında olar. Məsələn, mənim yadıma gəlir uşaq vaxtı, elə gənclik yaşlarımda da, İçəri şəhərdə deyək ki, gözü bağlı bir adamı salsaydın, yay vaxtı qəribə bir abu havası vardı. Qoxusundan bilirdik ki, içəri şəhərdəsən. Məsələn, gözü bağla, səni bir məkana gətirsinlər, biləcəksən içəri şəhərdir. Nədən? Yayın o qızmar vaxtında doşabın iyi, nənələrimiz hazırlayardı, mürəbbələrin iyi, deyək ki, tut qurusunun iyi, bunların hamısının qarışardı içəri şəhərə və içəri şəhərdəki insanların bir-biri ilə söhbəti. Bilərdin ki, sən içəri şəhərdəsən. Payız ayında gələrdin, tamam başqa bir abu hava, tamam başqa bir, deyək ki, danışıqlar, tamam başqa bir damların üstündə həmişə, deyək ki, sakinlər, içəri şəhərin sakinlərini paltarları, yuduqları paltarları qurdardılar. Onun özünün bir gözəlliyi vardı. İndi siz nə qədər gəlsəz də bir dənə elə eyvan, bir dənə elə dam tapmazsınız. Qətiyyən. Nə baş verdi? Onun gözəl. Belə o baş verdi ki, deməli, daxilində, genetik kodunda qətiyyən milli mənəvi dəyərləri olmayan zadlar, mən onlara insan da deyə bilmirəm, Azərbaycanın, belə deyək, safı özümüzdən olan baltalar, öz maddiyyatını, öz maddi maraqlarını hər şeydən üstün tutalara, Belədən eləyə, içəri şəhərdə nə gördülərsə satdılar. Baxın, siz də mənim kimi dünyanın çox yerlərində olmuşsunuz. Biz hara gediriksə, birinci soruşduğumuz nə olur? Yerləşdiyimiz şəhərin içəri şəhəri, qədim şəhəri və hər bir ölkənin də bir qədim şəhəri var. Tarixlər də oradan başlanır, gözəllik də oradan başlanır, hər şey oradan başlanır. İçəri şəhərdə sual verirsən ki, nədən içəri şəhərdə bu qədər obyektlər peyda olub? Və sənə çox yersiz, mənasız bir cavab verirlər ki, biz turistlərin diqqətini bura cəlb eləmək istəyirik. O üzrən. Elə isə mən bu işlərlə məşğul olan insanlara və bu cür kobud, yöntəmsiz
uyğun olmayan cavab verənlərə buradan cavab vermək istəyirəm. Baxın, bəli, mən də istəyirəm ki, bir buranın vətəndaşı olaraq çox istəyirəm ki, ölkəmə gələn turistlərin axını çoxalsın, Azərbaycanı tanısınlar, içəri şəhəri tanısınlar, amma sizin təqdim elədiyiniz kimi deyil. Deyək ki, içəri şəhərdən girirsən, mən laf sizə dəqiq deyim, deyək ki, içəri şəhər metrosu tərəfdən, qoşa qala qapı tərəfdən gedəndə, sağ tərəfdən, sol tərəfdən tikilmiş, 8 il bundan öncə tikilmiş, deyək ki, kafelər var. İçəri şəhərin qala divarı tərəf cərgəsi tamam örtülüb. Sən gələ boylanasan ki, baxasan. Doğru. Nə baş verir? Deməli, saymışam o gün, Rüfət bəy, 72 dənə obyekt var. Peyda olan obyektlər var. Görünənlər. Görünənlər. Hələ mənim, deyək ki, ofislər, nəzatlar, bunlarla işim yoxdur. Görünənlər. Sual verirəm ki, bəs bunlar, axı siz qala divarı örtülür, görsənmir. Və yaxud da ki, içəri şəhərin mərkəzində, laf belə o dərinlikləri gedirsən, bir dənə bir taxta qorub orada açıb, sonra özü üçün bir onun bir başlıq düzəldir, yavaş-yavaş, baxırsan ki, nə oldu, balaca bir səyyar bir dükana çevirdilər. Yax orada qoyur, yax burada qoyur. Sual verirsən, bəs nə eləmək olar? İndi turistlərin diqqətini cəlb eləmək istəyirik, biz də istəyirik turistlərin diqqətini cəlb eləmək. Çox sadə və çox həm sadə, həm də sevgi tələb eləyən, belə deyək də, böyük bir məsuliyyət tələb eləyən, iş tələb eləyən işlər görmək olar. Nə eləmək olar? Baxın, içəri şəhərin bir kənarında qurulur, deyək ki, üçlük, deyək ki, kəman, tar, qabal. Qurun, günün bəlli saatlarında, milli qeymdə çalın, oxuyun. Bunun üçün heç nə lazım deyil və gələn turistlərin diqqətini cəlb edin. Və yaxud da ki, siz də yəqin görmüşsünüz, mən bunu hər zaman görürəm, Türkiyədən belə hər yanda görürəm. Milli qeyimdə qoy bizim gənclərimiz olsun, əllərində şərbət olsun. Geçsinlər, gəlsinlər, qoy qonaqlara ikram eləsinlər, göstərsinlər. Bu elə... Cüvəli xanım, dediyiniz çox gözəl təkliflərdir. Sadəcə, mən iki misal gətirmək istəyirəm sözlə görürlər. Məsələn, Türkiyəni dediniz, mən bununla bağlı, şəhər-şəhərlə bağlı sosial mediyada müzakirələr olanda mən də fikrimi bildirdim. Məsələn, Topkap Sarayında bu işlərlə məşğul olan, yəni ictimai yaşayan məhsələ, biz Konyaltıdır səhv edəmirəmsə, ümumi məhəbbət edən, ümumi o tarixi kompleksin olduğu yerdən biraz kənardadır. Eyni zamanda siz Londonda da olmuşsunuz, mən hətta 85-86-cı illərdə Tallinn-də olmuşam, o qədər təmiz idi o şəhərlər. Biz nəyə görə içəri şəhərimizi, məhz o, siz dediyiniz kimi, kabab tüsü ilə qonaqlarımızı qarşılayaq. Amma bayaqlar qeyd etdiyiniz o trio ki var, o şərbətlərin paylanması ki var, bunlar o trionu da aparıb salıblar, məsələn, kərvansara tipli restoranlara, oradan gəlir mənbəyi kimi, bununla konkret olaraq içəri şəhərdə qoruq idarəsi var. Onların da konkret büdcəsi var. Bu məşğul olmalıdır. Mən qoruq idarəsinin rəisinin keçən həftə bir açıqlamasını oxudum. Ələkbərov səhv etməyəmizə ola bilsin doğru adını deyə bilməyəm. Qeyd edir ki, içəri şəhərdə ən ağrılı yerimiz yeraltı yollarla bağlı olub. Hətta 2009-cu ildən etibarən yeraltı yolların faciəsi yaşanıb. Bu, Azərbaycan xalqının, Bakılıların və Azərbaycanda yaşayan bütün insanların faciəsidir ki, vaxtı ilə bizim əcdadlarımız yerin altında yol qoyublar, sən betonları tökmüsən üstünə. İçəri şəhər qoyuruq idarəsinin rəisi də deyir ki, vaxtı ilə bu işləri görüblər, vaxtı ilə o işləri sizin gözünüzün qarşısında görüblər, əzizim. Bəli. Yəni, Four Seasons oteli nə vaxt dikilib və o biri otellər nə vaxt dikilib, həmin dönəmdə baş verir bunlar hamısı. Bunu demək belə cəsarətləri yoxdur. Bəli. Mən demək istəyirəm ki, bunu etməkdən ötürü siz demişkən, sadəcə biraz milli düşünmək yetər. Millətini düşünmək, tarixini, mədəniyyətini düşünmək yetər. Və deyim sizə ki, içəri şəhəri elə bir məkana çevirmək olar ki, istirahət, mənən, ruhən, dincələn bir məkana çevirmək olar ki, nəinki gələn turistlər,
elə paytaxtın sakinləri, kənardan gələnlər də oradan addımları atmasınlar. Mən indi bir neçəsini dedim. Baxın, bir köşədə deyək ki, qoyub deyək ki, nənəmiz yun əyirir. Budur. Bir yanda xalça toxuyur, bir yanda deyək ki, bizim axı duluqçuluq sənəti olub, həmişə bizdə duluqçuluq sənəti, başqa sənətlər olub. Bütün bunları canlı-canlı nümayiş elətdirməklə, siz bilirsiniz, içəri şəhəri elə bir mərkəzə çevirmək olur ki, mədəniyyət mərkəzinə çevirmək olar. Bunu istəmək üçün yenə də deyirəm, siz də qeyd elədiniz, içdən bir gələn sevgi olmalıdır. Sən milli mənəvi dəyərlərin sevməlisən, ona bağlı olmalısın və bütün bunlar da Rüfət bəy bağçadan, məktəbdən başlanır. Çox təəssüf olsun ki, biz bugün bu qədər məktəbləri gəzirik, bu qədər bağçaları gəzirik, uşaqlarımızı nə bunları lazımi səviyyədə tanıdan var, nə göstərən var. Əgər sən bu günləri, milli mənəvi dəyərləri uşaqlara tanıtmayacaqsansa, o uşaq onu sevməyəcək. Xanım, uşaq sevməyəcək, onu qovmayacaq. Faciədir. Bəli. Bugün Azərbaycan Respublikasının dövlət büdcəsindən təhsil üçün xüsusi deməli, məbləğ ayrılır. Sən həmin məbləğdən milli mədəniyyəti təbliğ etmək yerinə əcnəbi dildə, özəlliklə rus dilində məktəblərin açılmasına çalışırsan. Bu nə deməkdir? Yəni, sən gözümüz baxa-baxa, gözümüz görə-görə Azərbaycan millətinin üstündən xətt çəkmək anlamındadır. Məktəblərimizdə baş verənlər isə daha faciədir. Rüfət bəy, bu illər mən hər il ən azı 4-5 əlifba bayramında və yaxud bilik bayramlarında iştirak eləyirəm. Siz inanırsınız, mən oradan ürək ağrısı ilə gəlib sosial şəbəkədə xoş ürək açan heç nə paylaşa bilmirəm. Mən buradan sual verirəm məktəb direktorlarına, bu işlə məsul olan insanlara, Təhsil Nazirliyinə, Mədəniyyət Nazirliyində, bilik bayramında klon nə dərəcədə düzgündür? Ümumiyyətlə, siz təsəvvür edirsiniz, klon və bilik bayramı, əlifba bayramı və şov. Bu nə qədər düzgündür? Məsələn, bu illər bir neçə məktəblərin əlifba bayramında iştirak elədim. Bir qonaq qismində getdim. Məktəb Rus məktəbidir, orada Azərbaycan bölməsində var. Azərbaycan bölməsində demək olar ki, əlifba bayramını keçirtmədilər. Keçirsələr də restoranlarda, hansısa kafelərdə, belə qoyan populyar müğənnilər, manalları çalınır, uşaqlar hoppanır, düşür, bir-iki dəqiqəlik, bir neçə saatlik animator gəlir, bu oldu əlifba bayramı. Nəcər olur bu? Mən inanırsa, hərdən bir sual verirəm. Təhsil Nazirliyi bundan xəbər varmı? Bizə deyirlər ki, ümumiyyətlə, əlifba bayramı keçirtməyin, biz güya icazə vermirik, gedin, harada keçirdirsiniz, keçirdin. Belə şey mi olur? Amma 30 il bundan öncə, 50 il bundan öncə hər bir bayramın özünün bir mahiyyəti olmalıdır. Ona uyğun tədbir keçirtməlisin. Əlifba bayramı nə deməkdir? Görək, bu uşaq əlifbanı mənsədi mi, hərfləri tanıdı mı? Qəfildən olardı, girərdilər siniflərə, məktəb direktoru 2-3 dənə belə deyək ki, metodist girərdi, öyrənərdi görsün, uşaq həqiqətən nəyi qavrayıb, çeviriblər bunu da gəlir mənbəyinə. Əlifba bayramıdır, filan kəsə hədiyə, filan kəsə kostyumlar almalıyıq, neynəməliyik. Yəni, bu qədər, bayramdan bayramda bunlar, bu eybəcəliklər, bəlkə də kimsə fikirləşir ki, əşə, oldu keçdi, olub keçmədi, keçəcək, bilirsiniz nəcür keçəcək. Onlar uşaqların milli düşüncəsində elə izlər bıraxır ki, onları bərpa eləmək qeyri-mümkündür. Bir kosmopolit nəsil yetişdirirlər, çox təəssüflər olsun ki, mən belə bir faciəni, mən bunu böyük hərfdən faciə deyirəm, yəni çox ağırlı bir yerimizdir. Qohumlardan birinin evinə getmişdim, gördüm dərs vaxtı uşaq evdə, dedim ki, məktəbə getmirsən, bəyim. Bir valla məktəbə bizə deyirlər gəlməyin, deməli 600 manat verərsən məktəbə gəlmə. Çünki uşaqlara konkret olaraq hamısını repetitorlara yönəldirlər. Cüvəli xanım, siz də Sovet dönəmində oxumusunuz, mən də Sovet dönəmində orta məktəb bitirmişəm. Repetitor tanımamışıq biz. Rüfət bəy, repetitorlarla bağlı hələ 5 il, 6 il bundan öncə mən bir saytda dərc olundu mənim yazım. O, bir saytlar vermədi. Deyim sizə ki, özümə nə qədər düşmən qazandım, inana bilməzsiniz. Baxın, birinci sinifə gedən uşağa nə repetitor? Birinci gün məktəbə gedir, müəllimə deyir ki, yox, istəyirsinizsə valideyni... Hətta bağçalarda da var. Bəli, və istəyirsinizsə uşağınız
yaxşı göstəricilər əldə eləsin, mütləq repetitor lazımdır. Mən bunun dərinliyinə getdim, Rüfət bəy. Bir neçə məktəbdə getdim və məlum oldu ki, bu birbaşa direktorların özünün göstərişi ilə baş verir və bir sinifdə əgər 10 dənə, 20 dənə uşaq məşğul olursa, çox köbut şəkildə belə demək istəyirəm, tutaq ki, bəlli bir məbləğ alırsa müəllimə, o məbləğin yarıdan çoxu gedir direktorun belə deyək, büdcəsinə. Yəni, bu cür uşaq yorulur, ağlayır, yəni uşağı bu qədər yükləmək olmaz. Mən yeri gəlmişkən, bir ay Amerikada qaldım, bir ay gecə-gündüz məktəbə getdim, gəldim, oradakı təhsil sistemindən, evə verilən tapşırıqlarla maraqlandım, repetitor sözünə orada gülür. Yəni bu qədər mi uşaqlarınızın canını şey qoymusunuz, hərraca mı qoymusunuz və yaxud ilə? Görürsən, müəllim mənə deyir, Zəli xam, biz o maaşla dolana bilmərik. Direktor deyir ki, o maaşla dolana bilməzsiniz. Yəni... Təbii ki, maaşla dolana bilməzlər. Biz buradan demirik ki, həmin maaşla dolansınlar. Amma bunu da unutmayaq ki, ayda 150-200 manat alan müəllim bu ölkədə demokratiyanın olmasına qarşı sipərə çevrilib, seçki saxtakarlığında iştirak edir. Heç olmasa bircə dəfə sən etiraz etmişsən mi, əziz müəllim? Bəli. Mən ölkədə 5000-dən artıq seçki məntəqəsinin əksəriyyəti məktəblərdə yerləşir və məktəblərdə də mən deputatlığa namizəd olmuşam, hamısını birər-birər görmüşəm. Yəni, müəllimlər bundan özlərini qazandırmasınlar ki, maaşımız aşağıdır. Güya həkimin maaşı aşağıdır, güya mühəndisin maaşı aşağıdır. Güya bu ölkədə əhalinin yarıdan çox işsiz deyil. Maaş aşağıdır. Müəyyən bəlli bu işlərlə məşğul olan idarələr var, təşkilat var, ən azından dövlətimiz var. Siz yəni etirazınızı bildirin, deyin ki, bizə çatmır. Ancaq sən buna görə uşağın belə deyək də, həm fiziki cəhətdən, həm mənəvi cəhətdən psixikasını pozursan, yeri gəlmiş ki, Rüfət bəy, çox üzr istəyirəm. Bax, təxminən bir neçə gün bundan öncə bir tədbirdə də oldum. Adını çəkmək istəmirəm. Şəhidlərimizlə bağlı bir tədbir idi. Hər il dəfələrlə bu tədbirlərdə iştirak edirəm və görürsən ki, birinci sinif şagirdidir, üçüncü sinif şagirdidir. Aylarla buna məşq elətdirirlər şəhid anasının obrazını. Bilirsiniz, bu nə qədər ziyandır, bu uşağın psixikası tamam pozulur. Yəni, belə şeyləri də məktəbdən yığışdırmaq lazımdır. Sən bu günləri 5 dənə, 10 dənə elə elə gələn ki, şagir şəhid adı tanısın, yuxuda da silkələsən adını bilsin. Yoxsa ki, sən ildə bir dəfə, iki dəfə hansısa bir səhnəcə qurda pessimizmi təbir etsən, mənə lazım deyil bu. Uşağın psix, bunu ilə vətən sevdirmək olmaz, bunu ilə şəhid dəyərini sən uşağa sevdirə bilməzsən. Başqa yolları var və bunun üçün də biz dəfələrlə deyirik, amma maaləsəf ki, görürsünüz ki, sözlərimiz... Doğrudur. Yəni, biz müəllimləri misal gətirdiniz. Mən ona görə müdaxilə etdim ki, biz də deyirik müəllimlərə maaşı azdır. Amma müəllimlərin maaşını uğurlayanlar bəllidir. Müəllimlərin maaşını dövlət büdcəsindən mənimsəyənlər bəllidir. Müəllimlər onlara qarşı mübarizə etsinlər. Müəllimlər uğuraya qarşı mübarizə etmək yerinə gənc nəsli niyə görə məhv edirlər? Şikəst etmək olmaz. Təksə müəllimlər deyil, bu yaxınlarda Cəlil xanım çox ağırlı bir, hətta mən Facebook, sosial mediyada da paylaşdım onun. İçərisində xalq artisti olan, əməkdar artistlər olan, nə bilim, tanınmış televiziyadan düşməyən adamlardır. Onların arasında sorğu keçirilir, 28 mayda keçirilir. Bu özü ARB televiziyası keçirilir. Onu verməyiblər televiziya, amma sosial mediyada yayıldı. Orada Cumhuriyyət gününün tarixini bilmədilər. Yəni, Azərbaycan xalq cumhuriyyətinin tarixini bilməyib, xalq artisti alanları var onların içərisində. Azərbaycan xalq cumhuriyyətinin tarixini bilməyib, Azərbaycan üçün keçmişində də, bugünündə də, bəlkə gələcəyində də 28 may qədər önəmli bir gün olmayacaq. Təbii ki, sən 28 mayın dəyərlərini insanlara aşılamaq yerinə gəlirsən, gözümüzün qarşısında olan 11 iyun gerçəklərini anlatmaq yerinə 11 iyunu sən qurtuluş günü kimi təqdim edəndə təbii ki, insanlar 28 may tanımayacaq. Amma düşünməlisən ki, 28 may 15 iyun deyil, 28 may Azərbaycanın bütün şərqdə, bütün İslam və Türk coğrafiyasında birinci eləyən bir tarixdir. Çox təəssüflə qeyd eləmək istəyirəm ki, Rüfət bəy, sizin o dediyiniz misal ki, xalq artistləridir, xalqın güya artistləridir, sənət adamlarının bu cür münasibəti. Mən sizə deyim ki, zaman-zaman biz bunun canlı şahidi oluruq, təəssüf ki. Yadıma gəlir rəhmətli xalq artisti Mirzə Babayev bir dəfə canlı yayında orada sual verdi Üzeyir Hacıbəyevin
haqqında heç nə deyə bilmədilər. Himnimiz haqqında heç nə deyə bilmədilər. Hətta bir nəfər dedi ki, birinci sinif şagirdləri himni bilir, bir müğənniyə dedilər ki, himnimizi oxu, onu bilmədilər. Nəinki onlar, Vüfət bəy, siz yəqin müşahidə eləmişsiniz, Milli Məclisdə görsən ki, himni oxumayan millət vəkilləri var. Nə qədər acınacaqlı, nə qədər eybəcə. Mən buna şübhə etmirəm. Mən onlara nəinki xalq artisti, bu günləri baxın, dünyanın hər yerində baxırıq ki, xalq artistləri olsun və yaxud da ki, tanınmış sənət adamları olsun, bəlli bir verilişlər aparırlar. Amma bilirsiniz, onları nə qədər yoxlayırlar, onların bilik səviyyəsini, onlar öz xalqının tarixi ilə bağlı həqiqətən nə ilə bilirlərmi, bilmirlərmi? Azərbaycanlı, sən türk olasan, sən Məmmədəmin Rəsulzadənin, belə deyək ki, onun tarixini, onun keçdiyi həyat yolu bilməyəsən, hələ mən demirəm, ondan qürurlanasan, onu bilməyəsən, nə bilim, ayıblar olsun. Yəni, mən düşünmürəm ki, dünyanın ayrı-ayrı nöqtələrində sivil cəmiyyətdən söhbət gedir. Yəni, sivil olmayan cəmiyyətlərlə müqayisə aparmaq belə qüsurludur Azərbaycanın. Sivil cəmiyyətdə hər bir ölkənin bir milli günü olur. Yəni, məsələn, İngiltərədə kraliçanın doğum günü milli gündür. Yəni, məsələn, İsveçdə Konstitusiya günü milli gündür, Norveçdə Konstitusiya günü milli gündür. Yəni, milli günün tarixini bilməyən tanınmış sima, mən düşünürəm ki, həmin cəmiyyət tərəfindən mütləq qınanmalıdır, ən yumşaq halda. Yəni, təbii ki, çünki cəmiyyət qarşısında ötəlikləri yoxdur, cəmiyyət qarşısında məsuliyyətləri yoxdur. Onlar bilirlər ki, bunlar yalnız bəlli çevrələrə, hakimiyyətə yaxın çevrələrə, hakimiyyətin özünə yaltaqlanmaqla bu adı əldə edirlər. Çünki ona görə də bir dəfə sözü qoyum keçim, Xətai 35 saylı seçki dairəsində, bilirsiniz də, İqbal Ağazadə seçilmişdi, amma mandatın Araz Əlizadəyə verdilər. Yəni, gözümüzün qarşısında olan olduğuna görə. Bir dəfə seçicilərdən biri Araz Əlizadəyə zəyə vurub ki, siz bizim bir problemlərimiz var, deyim, mənə niyə görə zəyə vurursunuz? Siz mənə seçmişsiniz. Məni seçənlərə mən hesabat verirəm. Bugün Azərbaycanın siyasətində bu durumdursa, mədəniyyətində də o durumdur, incəsənətində də o durumdur, təhsilində də çox təəssüflər olsun, o durumdur. Çox üzülürük biz buna. Yəni, biz bunu bu verilişimizdə açmaqda məqsədimiz bir həyəcan təbliğ çalmaqdır Azərbaycan üçün. Verilişimizin sonuna gəlib çatdı. Bir neçə kəlmə də mən istəyərdim ki, Şüvəli xanım, son günlərdə siz soydaşlarımızla təmaslarda olursunuz, Türkiyədən yeni gəlmişsiniz, ondan öncə İngiltərəyə getmişdiniz, sonra tez-tez Latviyaya gedirsiniz. Xaricdə yaşayan soydaşlarımızla, çünki proqramımız da soydaşdır zatən, xaricdə yaşayan soydaşlarımızla bağlı nə kimi proqramlarınız olur və nə kimi təklifləriniz var? Bunu işitmək istəyərdim. Təşəkkür edirəm. Biz artıq 7-ci ildir ki, Latviyada sıx əməkdaşlığımız var. Bir çox məktəblərlə görüşlərimiz olur, bəzən görürsünüz ki, Skype üzərindən söhbətlərimiz olur, tədbirlərə qatılırıq. Məsələn, mənim üçün çox-çox qürur vericidir ki, məsələn, bir məktəbdə biz getdik Azərbaycan haqqında təqdimata. Məktəbin direktoru Aya xanım Melli sarı gəlin oxudu Azərbaycan dilində. Bilirsiniz, mən həmin günüsü səhərə qədər mən yatmadım. Bu nə qədər qürur verici, bu nə qədər mənim üçün xoş anlar yaşadım, onu təsəvvür edə bilməzsiniz. Eləcə də İngiltərədə, eləcə də Türkiyədə, bilirsiniz, onlar istəyirlər. İstəyirlər ki, Azərbaycan tanınsın. Azərbaycanı biz tanıdaq. Ancaq çox təəssüf eləyirəm ki, bu yolda təəssüf ki, yolumuza daş qoyanlar da var. Yəni, və bu işlərdə bizə kömək eləmək əvəzinin əksinə bizi yolumuzdan döndürən. O yolumuzdan döndürənlər nə istəyir? Yolumuzdan döndürənlər, baxın Rüfət bəy, mən hərdən düşünürəm ki, ya insan özü bir şeyi bacarırsa, eləmirsə, səni döndərir, paxıllıq elir, belə deyək də, qısqanclıq. Ya da ki, bu insanın elə içərisində, daxilində, genetik kodunda öz torpağımızdan gedir söhbət, Azərbaycan naminə, türk naminə, milli mənəvi dəyər deyilən bir şey yoxdur. Bu insan dərk eləmir ki, milli mənəvi dəyərliyi, deyək ki, varsa, sən varsan. Hər bir xalqın milli kimliyi nədir? Onun milli mənəvi dəyərləri onun
tarixi abidələrdir, onun dilidir, onun mədəniyyətidir. Əgər bu yoxdursa, deməli sən yoxsan. Bu insanlar manqurtlaşmış, yəni körpəlikdən və bu bir ilin, iki ilin sözü də deyil. Bunlar uşaqlıqdan gözlərini açıblar, bu işləri görməyiblər, yəni bu təsirdən uzaq, bu auradan, bu sevgidən, bu tərbiyədən uzaq bir insanlardır. Sonra da yavaş-yavaş böyüdükdən sonra gəlib elə bir yerdə çalışırlar ki, elə bir həyatlarını elə bir şeylə qururlar ki, baxırsan ki, bunlar üçün milli mənəvi dəyərdən danışmaq çox-çox üzr istəyirəm. Elə nə bilim. Cəlil xanım, sizin əksər səfərləriniz mən izlədiyim qədər, sizi tanıdığım qədər sizin şəxsi vəsaitləriniz hesabına olur. Gedirsiniz, muzeylərini tanıyırsınız, soydaşlarımızla görüşürsünüz. Mən istəyərdim ki, bax, nə iş görmək olar xaricdə soydaşlarımızla bağlı? Mən istəyərdim, bir neçə kəlmə də sonda bunu eşitmək sizdən. Çox-çox işlər görmək olar. Bir daha təkrar edirəm ki, milli mənəvi dəyərlərimizi tanıtmaq və qarşılıqlı getdiyimiz ölkələrin milli mənəvi dəyərlərini tanıtmaq. Bu ölkələr arasında həm gözəl münasibətlərə bir belə deyək, yol açır. Eyni zamanda ən azından hər birimizin başqa bir ölkələr haqqında təəssüratımız, savadımız genişlənir, bilgimiz genişlənir. Bu yaxınlarda siz də qeyd elədiniz, mən Türkiyədə idim. Dünya şöhrətli İbrahim Səfinin Atatürk'ün portretin və dünyada iki nəfər Atatürk'ün canlı portretin yaradıb, biri də İbrahim Səfi olub. Düzdür, onun evladları evladı olmayıb, xanımı da milliyyətcə polyak olub və onun da heç bir bizə bugün gəlib çatan bir əlimizdə əsəri olmayıb. Sağlığında İbrahim Səfinin əsərləri milyonlara satılıb. Bugün hal-hazırda onun əsərləri dünyada sahib seçilən kolleksiyalardadır, muzeylərdədir. Onun bizim əlimizdə 7 və yaxud da 9 əsəri var. O da üzüyü köçürülmə əsəridir. Bugünləri mən getdim, axtardım, tapdım İbrahim Səfinin evini. Taksim meydanının arxasındadır. Topton kaptan məhəlləsi 15 deyilən bir yerdə 3 mərtəbəli malikanə xarabazarlıq təəssüratı yaradır. Baxın, hara baxır bizim mədəniyyət nazirimiz, hara baxır bizim təhsil nazirimiz, hara baxır bizim, belə deyək ki, vitse-prezidentimiz, hara baxır biz nədən dünyanın nə bilim, Louvre deyilən, başqa bir Versal sarayına 10 milyonlarla euro xərcləyib təmin edirik və mən tək bu Türkiyədəki İbrahim Səfinin ev muzeyi deyil. Mənim bir çox layihələrim muzeylərlə bağlı olduğuna görə deyək ki, Şəkidə, deyək ki, Şabranda, Qubada bir çox bizim muzeylərimiz var ki, diqqətdən kənardadır. Baxın, axı biz bilirik, tarixi abidələrin qorunması şərtdir. 20-25 kvadratlıq ərazidə baxırsan ki, 200-300 eksponat var. Axı, bu eksponatlar qorunmalıdır, gələcək nəsilləri ötürməlidir. Necə ötürməlidir? Axı, onların qorunması üçün işıqdır, müəyyən bir nəmişlikdir, müəyyən bir temperaturda olmalıdır. Baxın, onların qorunması o qədər bərbat haldadır ki, Rüfət bəy, çox maraqlı bir məsələyə toxunduz və verilişimizin sonunda biz bu notlarla bitirəcəyik. Bu yaxınlarda, daha doğrusu keçən may ayında, Yeni Azərbaycan Partiyasının qərargahında, səhv etmirəmsə, Mədəniyyət Naziri ilə, nazirin iştirakı ilə belə bir tədbir keçirildi. O tədbirdə Mədəniyyət Nazirinin bir çıxışı var idi. Yadınızdadır, biz sizinlə Salyanda Tarix Diyarşünaslı Muzeyinə getdik. Durumu gördük, ən yaxşılarından biri oradır. Bəli. Halbuki eksponatlar həddindən artıq çox idi, yerləşdirməyə yer yox idi, imkan yox idi. Onlar üçün xüsusi, siz demişkən, xüsusi hava imkanları yox idi. Amma görün, Mədəniyyət Naziri nə deyir? Yəni, biz təhsili dedik, soydaşla diasporanı dedik, içəri şəhərdə tariximizi dedik, bir də bunu deyək, mədəniyyətimizi deyək, tariximizlə bağlı. Deyir ki, rayonlarda olan mədəniyyət şöbələri Yeni Azərbaycan Partiyası rayon təşkilatları ilə bərabər çalışıb, Heydər Əliyev mərkəzlərini muzey kimi fəaliyyət göstərməsinə çalışmalıdırlar. Yəni, tutaq ki, Salyan rayonunu götürəklər, mən də olmuşam. Orada 2500, 2700 illik, 2800 illik son dönəmdə keçirdilər. Bir qırxçıraq abidələri var. Yəni, 3000 il yaşı olan abidənin, sən onun tarixi
köklərini araşdırma, sən onu muzeylərdə yaşatma, yalnız və yalnız ora gedənləri Heydərli mərkəzlərinə, muzeylərinə yönləndir. Bu, həmin məntəqədə yaşayan insanların tarixini məhv etməklə bərabər, həm də insanların tarixinə nifrət anlayışındadır. Bəli. Yəni, bu cür insanlarla bu cür davranma olmaz, millətlə, tarixlə bu cür davranma olmaz. Bugün sizlə görüşümüz də elə bu məsələlərə, bu problemlərə əsr olmuşdur. Və gəlir ki, danışa bildik. Yenə sonda söz sizindir. Çox təşəkkür edirəm, Rüfət bəy. Mənim hər gün, hər axşam xəyal qurduğum bir mənzərə var. O mənzərəni mən bugünləri tamaşaçılarla bölüşmək istəyirəm. Və mən o gün bu mənzərənin gerçək olması eşqi ilə, həvəsi ilə yaşayıram. O mənzərə belədir, əziz televiziya tamaşaçıları, əziz soydaşın daimi izləyiciləri. İçəri şəhər, bir tərəfdə bizim tar kaman dinlənir, bir tərəfdə gözəl rəssamlarımız və bu rəssamlarımız birisi kifayət qədərdir, yaşından asılı olmayaraq Azərbaycanın, Bakının içəri şəhərini və bəlli gözəl yerlərin mənzərəsini yaradırlar. Bir tərəfdə milli musiqimiz səslənir, bir tərəfdə bizim tarixi gözəl belə deyək ki, əşyalarımız düzülüb və buradan keçib gedən gələnlərin gözü dincəlir, ruhu dincəlir. Mən bu mənzərəni görmək arzusu ilə hər kəsə təşəkkür edirəm, eləcə də sizə. Çox sağ olun, Cəlil xanım. Şübhəsiz ki, biz görülən işləri də danmırıq. Görülən işlər var, amma o görülən işlər üçün görəvli olan, vəzifəli olan Mədəniyyət Nazirliyi var, Diaspora Komitəsi var, İçəri Şəhər Qoruğu İdarəsi var, Nazirlər Kabineti var. Onlar bu işləri görməlidirlər. Amma görülməyən işlər deyilməlidir. Bəli. Həyəcan təbli çalınmalıdır, sos siqnal çalınmalıdır, çünki görünməyən işlər daha çoxdur. Biz o görünməyən işlər görülənə qədər sözümüzü deyəcəyik. Əziz izləyicilər, bugünkü proqramımızda da, soydaş proqramında da hörmətli Cəlil xanımla, Milli Mədəniyyətin Təbliğ İctimai Birliyinin sədri Cəlil Cəfərov ilə birlikdə biz cəmiyyətimizdə yaşanan milli mənəvi dəyərlərimizə qarşı baskıları, təhdidləri araşdırdıq. Sağ olun, gələn görüşümüzə dək.